Şirvan şəhərində özün müxtariyyət bir qanun tətbiq edir. Məqsəd müxtəlif vasitələrlə mənimsəmək. İkinci bir məqsəd yoxdur. Şirvan şəhəri təcili tibbi yardım briqadasının həkimləri, dövlət başçısı İlham Əliyevin pandemiya ilə əlaqədar olaraq həkimlərin maaşlarının 4 misil dəyərində maaşların verilməsi haqqında sərəncam imzalasa da, həkimlər iddia edirlər ki, bu pulu onlara baş həkim İlham Mustafayev vermək istəmir. Məqsəd isə onlara ayrılan pulun kiçik hissəsini onlara vermək, qalanını isə mənimsəmək olduğunu həkimlər deyir. Onda bildirirlər ki, baş həkim özünə Göyçaydan qanunsuz olaraq xəstəxanaya kimi mühasib gətirib. Ölkə başçısı İlham Əliyevə müraciət edərək köməklik istəyiblər. Şirvan şəhərində özün müxtariyyət bir qanun tətbiq edir. Yəni öz bildiyi kimi bu məsələləri həll etmək fikrindədir. Məqsəd nədir? Məqsəd ayrımı prezident tərəfindən, yəni səhiyyə işçilərinin sosial müdafiəsini gücləndirmək məqsədi COVID-19 mübarizəsi ilə əlaqədar olur. Həmin pulları, çox kiçik hissəsini tibbi işçilərinə vermək, qalan hissələri müxtəlif vasitələrlə mənimsəmək. İkinci bir məqsəd yoxdur. Hətta bu yaxınlarda noyabr-dekabr ayı üçün hesablanma sistemini güya komissiya adı altında Göyçay şəhərində qeyri-rəsmi şəkildə xəlvəti olaraq iki mühasib gətirmişdi. Bu mühasiblərə xüsusi tapşırıq verilmişdi. Təbii ki, onlara haqlı ödənilmə şərti ilə və istədiyi şəkildə həmin kabellər tərtib olunmuşdur. Bizim mühasiblər, eləcə də baş tibb bacımız, gəldir yardım stansiyasının baş həkimi bunu imzalamadan imtina etmişdir. Bu işi də öz üzərinə baş mühasib İsmail İlham götürmüşdür. Və təbiidir ki, bu işlərlə əlaqədar bu lazımı orqanlara müraciətlər etmişik. Bizim bütün bu çıxışlarımızın bir mərtəbə, cənab dedikdir. Dəmir yumruqla siz Paşinyanın başını əzdiniz. Bu dəfə də xalq sizlə bir yerdə, siz daxili Paşinyanların başını əzdiniz. Şirvan şəhər mərkəzi xəstəxanasının təcili tibbi yardım kollektivi adından cənab prezidentdən xahiş edirik. Sizin 20-18 Mart 2020-ci il 1947 sali sərəncamınız buradan ciddi şəkildə pozulur. Bütün paytaxt Bakı və digər rayonlarda ödəmə qaydası necədirsə burada elə ödənilmir. Burada daxili əmr verilib və öz istədikləri kimi bizim 4 qat deyil, heç 1 qat şəklində də ödənmir. Həkimlər, felçerlər və sanitar kalan sürücülər bu ödəmə qaydasından qəti sürətdə narazıdır. Adiyyətli qurumlardan xahiş edirik ki, gəlinsin və bizim şikayətimiz, dərdimiz maraqlansın. Çünki burada bizim həm həkimlər, həm sürücülər və kollektivimizdə bu korona xəstəliyindən xəstələnən də olub. Sürücümüz, Allah rəhmət eləsin, məhz korona ilə mübarizədə öz həyatını dəyişib və bizim haqlarımız burada ciddi şəkildə pozulur. Xahiş edirik, bizə bu barədə kömək olsun. Kiçik tibb işçiləri, hansı ki COVID-dən ölmüş xəstələrin meydini aparan maşınları dezinfeksiya edirlər, dekabr ayında onlara bir qara qəpiklə pulu yazılmış. Bu durumu mübarizə. Doktorun dediyi kimi o qrup məsələsi, daxili əmrin hansı ki yaradır var qrup. Bu qrupun bizim həm təzi yazılmış ki, işimizə ciddi fəsadlar var. Çünki bir həkim, bir maşın felçer buradan ayrılır, işimiz zəifdir. Həm xalqa normal filtrat göstərə bilmirik. Üstəlik də ki, bu günlər biz hamımız burada maskadayız. Nə? Ona görə ki, hamımız potensial COVID təhlükəsi ilə heç kim gözlə bilmir, artıq kimdə COVID var, yoxdur. Bunu da cənab prezident uzaq görəmi ilə nəzərə alıb, öz sərəncamında qeyd edib ki, 4 qat ödənsin, yəni bu pandemiya dövründə karantina bağlanmış şəhərdə seçim edə bilmərik, kim COVID-di, kim COVID deyil. Bu bizim gözlə görə biləcəyimiz bir şey deyil, testlə müəyyən olunur. Və təcili yardım ilkin o xəstələrlə kontakta olunur, buna qərar verə bilməz. Deməli, hər bir getdiyimiz ev potensial COVID xəstəsi ola bilər həmin ünvanda. Biz bunu İraq kimi bildirəndə ki, bəs yaxşı, qrup yox, biz gedəriksə necə olacaq? Bizə deyirlər ki, dedikləri budur. Bəs gedin ünvandan qayıdın. Sual edirəm, biz təcili tibbi yardımda işləyən həkimlər və yaxud da ki, digər tibbi işçiləri bu nə qədər etikdir, hansı qanunla bu şeydir, nizamlanır ki, biz xəstəyə təcili yardım kimi gedək yardım eləmək üçün. Amma biz baxaq ki, yox, bu COVID xəstəsindən şübhədir, biz qayıdırıq orada. Bunu etmək olarmı? Biz onlara sual edirik ki, bəs yaxşı, əgər belə olan təqdirdə biz qayıtdıq. İraq olsun, xəstə orada dünyasını dəyişdi və yaxud da ki, bizə xəstənin qayıtmaq istədiyimizə görə xəstə yiyəsi tərəfindən fiziki, mənəvi təzyiq olarsa nə olacaq? Cavabları bizə konkretdir ki, hələ ki nə sizi öldürən olub, nə də xəstələrdən ölən olub.
olsa baxar. Yəni onların verdiyi cavab budur bizə. Xahiş edirik ki, bu qrup məsələsi ilə məşğul olsun. Bu qanunsuz bir şeydir. Necə ki Bakıda yoxdur, digər rayonlarda yoxdur. Biz nəyə görə belə işləməliyik? Əziyyətlə. Sərəncamda bir də ki qrup falan deyilir. Konkret olaraq göstərilir. Ölkənin rəhbəri, ali baş komandan bunların hamısını hesablayıb nəzər alıb 4 qat ödənsin deyə bir sərəncam verir. Onun tələb edir ki, ödənsin. Sərəncam üzərində belə əmr vermək olmaz. Kiçik tibb bitirəli. Biz noyabr ayı, dekabr ayı pandemiyaya qarşı hamımız əziyyət çəkmişik, zəhmət çəkmişik. Biz haqqımızı tələb edirik. Cənab prezidentin artırdığını onlar əməl eləmir. Şəhid anası, Mahra xanım. O da bir köpək almayıb. Niyə? Hamımız işləyirik ki, ailə başı saxlayaq. Biz də istəyirik ki, yaxşı olaq. Millətimizə keşikində duraq. Qaydına qalaq. Bizim haqqımızı verməyirlər. Bizim haqqımızı tələb edirlər. Xahiş edirlər. Bizə əncam göstərir.